Fermerlərə veriləcək kompensasiyanın həcmi kənd təsərrüfatında işlədilən dizel yanacağının xərcindəki artıma görə müəyyən olunacaq. Bunu Nazirliyin yanında Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrətzadə bildirib. Onun sözlərinə görə kənd təsərrüfatı Nazirliyin yanında Aqrar Subsidiya Şurası əkin subsidiyası əmsallarını artırmazdan əvvəl fermerlərin dizel yanacağının bahalaşması ilə bağlı artan xərcini öyrənib. Fermerlərin konkret nə qədər subsidiya alacağına gəlincə isə bitkinin əkin xüsusiyyətləri fərqli olduğuna görə burada xərclər də agrotexniki əməliyyatlar da fərqlidir və buna görə də dizel sərfiyyatı da fərqlidir. Bunun əsasında aparılan hesablamalar nəzərə alınaraq hər hektara görə ödəniləcək fermerlər ödəyəcək kompensasiyanın həcmi 20 manatdan 50 manata qədər dəyişir. Firdovsi Fikrətzadə fermerlərə kompensasiyanın hansı formada çatdırılacağını da aydınlıq gətirib. O bildirib ki, dizel yanacağının artmasına görə ödəniləcək subsidiya digər kompensasiya tədbirlərinin tərkib hissəsi kimi həyata keçiriləcək. Çox ünvanlı şəkildə, əgər buğda əkirsə 40 manat subsidiya alacaq, deyək ki, tərəvəz əkirsə bu dizel yanacağının artımına görə 20 manat subsidiya alacaq, şəkər çuğunduru əkirsə dizelə görə kompensasiyanın məbləği olacaq 50 manat. Kənd Təsərrüfatı Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Vüqar Hüseynov isə bildirib ki, fermerlərə subsidiyaların ödənişi ötən ilin dekabrında təsdiqlənən məbləğlər əsasında həyata keçiriləcək. Artıma görə əlavə olunan, hansı ki, yanacağa görə əlavə olunan əmsallar ki, artırılıb, oradakı o fərqdən çıxan subsidiya məbləğləri ki, var, onlar da cari il ərzində fermerlərin kartına köçürəcək. Subsidiyaların artırılması biz də hesab edirik ki, bundan bağlı Aqrar Tədqiqatlar Mərkəzi tərəfindən tədqiqatlar aparılır, artan xərclər ümumi olaraq öyrənilibdir və bunun əsasında həm Firdovsi müəllim qeyd etdiyi bitkilərin xüsusiyyətləri, elə bitkilər var ki, onların xüsusiyyətlərində agrotexniki qulluq qaydalarından asılı olaraq daha çox texnika cəlb olunur, istifadə olunur və eləsi var ki, nisbətən az istifadə olunur və bu amillər nəzərə, bütün amillər təhlil olunaraq hər bitki üzrə subsidiyanın artırılması barədə yekun qərar qəbul oldu. Qeyd edək ki, bugünə qədər 182 min nəfərdən çox fermerə subsidiyalar ödənilib. Monitorinqə cəlb olunan torpaq sahələrindəki yoxlamalar başa çatdıqdan sonra subsidiyaların ödənilməsi prosesi davam etdiriləcək.